yaray yar geyinan, kalayam karay alvaran, nazne bombaynan, kalayam karay alvaran, yaray alvaray alvaran, yarayam karay alvaran, yarayam karay alvaran, yarayam karay alvaran. Bəli, doğrudan da əsil sənət əsəri əbədi yaşardı. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz, xoş gördüyünüz hər birinizi bu dəqiqədən etibarən. Vaxtınız xeyirli, gününüz aydın olsun. Bu dünyadan heç bir vədə doya bilmədim deyən elin sənətkarı, xalqın sənətkarı Aşıq Məmmədağa Babayeva həsr etmişdi bugünkü növbəti buraxılışımızı. Doğrudan da onu tanıyanlar, onu tədqiq edənlər, onun təhlilçiləri, yəni bu sənətin təhlilçiləri bu qənaətdədirlər ki, Aşıq Məmmədağa çox ümumiyyətlə aşiq bir insan idi hər şeydən öncə. O saza aşiq idi, o səsə aşiq idi, o sənətinə aşiq idi. Doğrudan da bu dünya, bu aləm, bu aşıqlıq sənəti çox mürəkkəb sənətdir və eyni zamanda çox sadə, adi bir sənətdir. Mürəkkəb də ona görə ki, hər kəs sazı ürəyinə sıxıb söz demək qüdrətində deyil. Adi sənətdir bəlkə də ona görə ki, xalqa yaxın dildə, adi dildə, sadə dildə öz dinləyicisi ilə danışır sənətkar. Doğrudan da Aşıq Məmmədağa Babayev 37 ildir ki, cismən bizimlə deyil, amma o ruhən onu sevənlərin yaddaşındadır. Sevənləri bugün onu ehtiramla xatırlayır. Bəli, bugün də niyyətimiz, məqsədimiz Aşıq Məmmədağa dünyasına, onun könül dünyasına bir cığır açmaqdır söhbətlərimizlə, sənətkarı xatırlamaqdır. Xalq şairi Məmməd Araz deyirdi ki, Aşıq Məmmədağa çox məlahətli, geniş səs diapazonuna malik bir sənətkar idi. Onun səsi bəli, buludları yaran səsidir, onun səsi buludları dağıdan səsidir. Bir sözlə biz bugün heyətimizlə birlikdə və dəyərli qonaqlarımızla birlikdə bu səsin cığırına düşəcəyik. Onu çox yaxından tanıyan, onu çox yaxından duyan insanlarla, ziyalılarla birgə. Bu ailənin bir üzvü var, Səmayə xanım Babayeva, Aşıq Məmmədağanın bacısı, ədəbiyyatşünas. Çox xoş gəlmişsiniz Səmayə xanım və eyni zamanda Şirvan Aşıqlar Birliyinin sədri, əməkdar mədəniyyətçisi Aşıq Ağamurad Şirvanlı öz gözəl dəstəsi ilə gəlibsiz. Salamlayırıq bugünkü gündə. Bugün düşünürəm ki, özəl bir gün olacaq. Bizim üçün gözəl bir gün saat yaşayacaq sizinlə birgə söhbətlərinizin sayəsində. Aşıq Məmmədağanın poeziyasının, onun sənətinin sayəsində. Ağamurad müəllim, ilkin öncə sizi salamlayaq, amma istəyirəm bir səsinizlə bir dəstək verəsiniz. Proqramımızı açaq, proqramımızı açdıq mərhum sənətkarın öz səsi ifası ilə, amma sizinlə də davam edək, daha sonra söhbətə qoşulacaq. Bir sənət var ürəklərə yazılmış, bir məzar var çox vədəsiz qazılmış. Bir yetim saz boğazından asılmış, nə susana, nə dinənə oxşamır. Bir anar var, atasını anar, hey. Bir gəlin var, taleyini qınar, hey. Bir ana var, ürəyində yanar, hey. Nə yanana, nə sönənə oxşamır.
ürəklərin qəfil tutur azarı, qibləsinə küsçün baxır məzarı, o bülbülün hara düşdü güzarı, budağına heç qonana oxşamır. Onun üçün daha çıxma yollara, göz yaşını nahaq sıxma yollara, ana, ana, daha baxma yollara, o səfərdən heç dönənə oxşamır. Ruhu şad olsun Aşıq Məmməd Ağanın, o cavan yaşlarından xalqın, elin, obanın sevimlisi olan ustadımızın nəfəsi ilə, yolu ilə, yolağası ilə, klassik havacatlarımızdan özünün radion qızıl fondunda bəslənən döymə kərəmsin qulluğuzda əz eləyək mənməzlərim. Baştan pür kemal gereydi. Dedim oturup duram daya dedim bile. Dedim oturup duram daya dedim bile. Merfet yedimden dolu gereydi sana kurban. Şeytanı öldürüp nefsin yandıram. Deyləm el içinde yay, paç atıra paç duram. Gedim el içinde yay, deyləm el içinde paç atıra paç duram. Dalısında hoş sedal gereydir sede sana. Paç atıra paç duram, dalısın zah boş sedal, gerek dürse de sana. Gelmesinden aylar göher süzle yaman aman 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 sözü yare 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 yare. Çatı verəyəm əli mələklər yaza dəftərə.
eyləm hər yanıya, istəsə baxanda görəm. Eyləm hər yanıya, istəsə baxanda görəm. Təriqətdə bu sevda gərək dursə qazana. Baxanda görə təriqətdə bu sevdalı gərəkdir bilər ayar olmazam mən aşıqam yaranar Allah versə yaranar Məhəmməd ağa kimi sənətkarlar əsrdə bir yaranar aman aycan Çox sağ olun, Aşıq ağa Murad. Təşəkkür edirik. Bugün gəlin sizi yerinizə alaq. Ayrıca bir ruh, ayrıca bir ovqat gətirdiniz bugünkü məclisimizə. Təşəkkür edirik. Çox sağ olun. Bəli, Aşıq Məhəmməd ağa yazırdı bir vaxtlar ki, əslan uşaqlarımız dərdə meydan oxuyaram fələk sənin acığına, iblisə tort oxuyaram fələk sənin acığına. Biz ilk öncə, doğrudan da əvvəl də dedim, indi dedim, həmişə hiss olunur ki, yazılarından, şeirləri onu imkan verir ki, söyləməyə, həmişə yaratmağa, yaşamağa, necə deyim, maraqlı olan, həvəsli olan, sonsuz arzuların içində olan bir sənətkəridir, bir şəxsidir. Amma ilk öncə gəlin, sizin söhbətlərinizdən onu tanıyaq, Səmaya xanım, Aşıq ağa Murad, necə insan idi, bir sənətkər olaraq, bir insan olaraq necə xarakterizə edirdiniz onu? Ümumiyyətlə, həmkarlarından, sənət yoldaşlarından fərqi nədə idi? Buyurun, Səmaya xanım. Siz hər halda bir ocaqda böyümüşsünüz, bir ocaqda dünyaya göz açmışsınız. Ocağın baxışından da bir baxaq ilk öncə, buyurun. Çox sağ olun. Əvvələ təşəkkür edirəm sizə məni verilişə dəvət etdiyinizə görə. İl sənətkarı Aşıq Məmmədağa Babayev öz dövründə sayılıb seçilən ustad sənətkarlardan biri olmuşdu. Mən onu əvvələ vəfalı qardaş, daha sonra 20-ci əsr Şirvan Aşıq mühitinin Ən nadir istedadlı sənətkarlarından biri, qurultayın iştirakçısı, festivalların iştirakçısı lauriyatı Şirvan Bülbülü Ustad Aşıq Məhməd ağa kimi xatırlayır. Onun olduqca zərif və yumuşaq xasiyyəti var idi. Baxırdın, dağ gövdəli idi, uca boylu idi, enli kürəkli idi. Lakin buna baxmayaraq, onun danışığında və davranışında Bir uşaq zərifliyi, Bəli. Bir uşaq kövrəkliyi var idi. Məhməd ağanın səsinə qulaq asanlar özünü tanımasalar da, onun necə bir istedadlı musiqiçi olduğunu bilərlər. İstedad Allah vergisidir. Allah ona hər şeyi bəxş etmişdi. Camal gözəliyini, səs gözəliyini, səhnə mədəniyyətini. Aha, bəli. Amma ömür payı az oldu. Şeirində də qələm alır bəzi yerlərdə. Şeirinin birində deyəcəm, Aşıq könlüm, havalanı bayırlar. Məclislərə səda salmaq istərəm. Coşa gəlir sazımdakı şux tellər. Ələ mizrab alıb, çalmaq istərəm. Bir qatar söz gəlib köksümdə oynar. Dolanın məclisi, deyim hər nə var. Məndən elə sözüm qalsın yadigar. Elin yaddaşında qalmaq istərəm. Dədə Ələsgərdən, Qurbanidən, Dədə Şəmşirdən sonra saz götürüb söz demək, xalqın sevgisini qazanmaq. Mən elə gəl ki, hər aşığa nəsib olmaq. Amma Aşıq Məhəmməd ağa bu sevgini qazanan aşıqlardan olmuşdu. O, oba-oba, el-el gəzərək aşıqlıq sənətini yaşatdı. Doğrudur. Ümumiyyətlə, qızdır məzarımı yazırdı bir vaxtlar Ağa Murad müəllim. Aşıq Məhəmməd ağa çeşmə başında saz sənəm üstə yol. İncimərəm. Ümumiyyətlə, Şirvan Aşıq Məktəbinin özünə məxsusluğu nədədir? Bir muğamla başlamaq.